Dünən Qobo qəsəbə 2 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdləri Səmadova Əfruz, Rafiq qızı və 2005-ci il təvəllüdlü Quliyeva Mətanət Elşən qızı Lökbatanda yerləşən hündür mərtəbəli binanın damına çıxaraq özlərini yerə atıblar. Hadisə ilə bağlı Unikal Orqa açıqlama verən Əfruz Səmadovanın ailə üzvləri bildiriblər ki, məktəblilərin hansı səbəbdən intihar etməsi məlum deyil. Onlar belə addım atacaqlar ilə bağlı sinif yoldaşlarına heç nə deməyiblər. Məktəblilər intihar etməzdən öncə telefonlarını format ediblər. Əfruz ailənin yeganə övladı olub. Qeyd edək ki, hadisə dünən paytaxtın Qaradağ rayonu Lökbatan qəsəbəsində qeydə alınıb. Belə ki, 9 mərtəbəli binanın damına çıxan Quliyeva Mətanət Elşən qızı və Səmədova Əfruz Rafiq qızı özlərini binadan ataraq intihar ediblər. Nəticədə onların hər ikisi hadisə yerindəcə keçinib. Hazırda hadisənin hansı səbəbdən baş verdiyi hüquq mühafizə orqanları tərəfindən araşdırılır.